Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri Əhməd Əhmədov həbs edilib. O, mənimsəmədə ittiham olunaraq barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib. Qeyd edək ki, Əhməd Əhmədov 2017-ci ildə tutduğu vəzifədən azad edilib. Dünəndən Naxçıvanın sabiq nazirlərinin həbsinə başlanılıb. Naxçıvanın sabiq Daxili İşlər Nazirindən sonra bugün daha bir nazirin həbs olunma xəbəri yayıldı. Bu, Naxçıvanın sabiq təhsil naziri Məmməd Qəribovdur. Məlumata görə onlar oxşar əmərlərdə itham olunurlar. Məmməd Qəribov 2016-cı ilin fevral ayında təhsil naziri təyin edilmişdi. 2018-ci ilin iyun ayında isə tutduğu vəzifədən çıxarılıb. Daha bir hərbiçimiz şəhid olub. Cəfərov Babək Maqsudoğlu oktyabrın 26-sında Xocavənd istiqamətinə gedən döyüşlərdə ağır yaralanıb. O, 4 ay komada qalıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin. Cəbrayıl rayonu ərazisində İran İslam Respublikası ilə həmsərhəd Araz çayı üzərində tikilmiş ümumi su tutumu 1,6 milyard kubmetr olan Xudafərin su anbarının idarə olunmasında Azərbaycanın iştirakı təmin olunub. Nəticədə təxminən 250 min hektar torpaq sahəsinin su təminatının əhəmiyyətli dərəcədə yaxşılaşmasına və elektrik enerji istehsalına şərait yaranacaq. Trendin məlumatına görə, bu barədə Nazirlər Kabinetinin 2020-ci ilin fəaliyyəti haqda hesabatında deyilir. Hesabata deyilir ki, Daşaltı kəndinin içməli su təchizatı sistemində baş vermiş qəzalar aradan qaldırılıb. Təmir bərpa işlərindən sonra Şuşa şəhərinə içməli suyun verilişi təmin olunub. Dayanıqlı su təchizatının təşkili və kiçik kirs mənbəyindən asılılığın aradan qaldırılması üçün zəruri tədbirlər görülərək şəhərin içməli su təminatını həyata keçirən Zarıslı mənbəyinin məhsuldarlığı artırılıb. Nazirlər Kabineti 2020-ci il üzrə koronavirusla bağlı hesabatını açıqlayıb. Belə ki, 2020-ci il dekabrın 31-nədək ölkədə ümumilikdə 218,7 min nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 184,4 min nəfər müalicə olunaraq sağalıb, 2641 nəfər vəfat edib. Aktiv xəstələrin sayı isə 31,6 min nəfər olub. Yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar icra olunan testlərin sayı 2195,5 min olub. Bugün olan statistikaya görə isə 195 nəfər koronavirusa yoluxub, 71 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Son sutka ərzində isə 6 nəfər COVID-19-dan vəfat edib. Ermənistan hökuməti BMT Uşaq Fondunun ölkədəki nümayəndəsi Marian Clark Hattingin fəaliyyət üsullarının problemli olduğunu hesab edərək mandatını dayandırıb. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Nagdalyan məlumat verib. Nagdalyanın sözlərinə görə UNICEF-in Ermənistandakı nümayəndəsi Marian Clark Hattingin iş metodikasında əməkdaşlığın qurulmasına heç bir şəkildə imkan verməyən ümumi çatışmazlıqlar erməni tərəfi üçün olduqca problem yaradır. Buna görə də Ermənistan hökuməti Hattinginin UNICEF-in Ermənistandakı nümayəndəsi kimi fəaliyyətini dayandırmaq qərarı verib. BMT-nin daimi koordinatoru və UNICEF-in nümayəndələri qərar barədə məlumatlandırılıb. Ermənistan Xarici İşlər Nazirliyində olan mənbə bildirir ki, Clark Hatting təcili olaraq Ermənistanı tərk edib, Ermənistan hökuməti onu persona non grata elan edib. Ermənistan Xarici İşlər Nazirliyində olan mənbə Sputnik Armeniya bildirib ki, Clark öz missiyası zamanı bəzi səhvlər buraxıb, onun hansı səhvlər buraxması barədə isə məlumat verilməyib. Mediaport Telegram kanalı məlumat yayır ki, Clark Hatting Azərbaycan və Böyük Britaniyanın xeyrinə cəsusluq edib və ona görə Ermənistan hökuməti onu persona non grata elan edib. Ermənistan mətbuatında Prezident Armen Sarkisyanın keçən ilin noyabrında Bakıya gəlməsi barədə xəbərlər dərc edilib. Buna səbəb isə Makedoniyanın Ermənistandakı keçmiş fəxri konsulu Araik Sarkisyanın sözləri olub. Belə ki, o, İravun qəzetinə verdiyi müsahibəsində demişdi ki, Ermənistan prezidentindən noyabrın 17-sində Bakıda nə edirdi deyə soruşub. Ermənistan prezident administrasiyası məsələyə münasibət bildirərək xəbərin yalan və dezinformasiya olduğunu deyib.
deyib. Stat, bəzi kivlərdə Ermeni Sarkisyanın noyabrın 17-sində Güya Bakıda olduğu barədə xəbərlər yer alıb. Bu, açıq aydın yalan və dezinformasiyada prezident nə həmin gün, nə də başqa bir gündə Bakıda olmayıb. Statın sonu. Administrasiyanın məlumatına görə prezident həmin gün Yerevanda Kanadanın Ermənistana yeni təyin olunmuş səfiri Elison Mary Lekreri qəbul edib. O, etimadnaməsini prezidentə təqdim edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.